Vampir cildi üz baxımından sonra immun çatışmazlıq virusuna yoluxmuş qadınlar haqqında məlumat yayılıb. Amerika Xəstəliklərə Nəzarət və Onların Qarşısının Alınması Mərkəzinin məlumatına görə, New Mexico-da spa mərkəzlərinin birində 40-50 yaşlı amerikalı 3 qadın bu virusa yoluxub. Araşdırma nəticəsində məlum olub ki, bu prosedur lisenziyasız həyata keçirilir və çox təhlükəli inyeksiyaya səbəb olur. Qeyd olunub ki, prosedur zamanı istifadə edilən inyeksiyalar soyuducuda yeməklərin yanında saxlanıldığı üçün tərkibində mikrob olub. Bəzi qan flakonlarında təkrar istifadə əlamətləri də var. Mərkəzin 62 yaşlı sahibi 3 il 6 ay həbs cəzası çəkəcək.